Çox sağ olun, hörmətli sədr, hörmətli hökumət üzvləri, hörmətli millət vəkilləri. Mən də büdcə ilə bağlı olan çıxışlara, o cümlədən təqdim etmələrə çox diqqətlə qulaq astım və əvvəlki illərdə olduğu kimi yenə də Azərbaycan büdcəsinin 2010-cu il üçün nəzərdə tutulan büdcənin 50%-nə yaxınını neftdən gələn gəlir və yaxud da neft fondundan birbaşa transferlər təşkil etdiyinə görə öz təəssüf hissimi bildirirəm. Bəlkə ilk illərdə neftin beynəlxalq kontraktlar bağlanıldığı illərdə Azərbaycan büdcəsinin böyük əksəriyyətini neftin təşkil etməsi, neftdən gələn gəlir və ya neft fondundan transferlərini təşkil etməsi təbii hal ola bilərdi. Çünki hər büdcənin hesabatında və yaxud da hökumətin hesabatında və yaxud da büdcə təqdim olunarkən qeyd olunur ki, qeyri-neft sektoruna yönəldilən vəsait bu qədər artdı, qeyri-neft sektorunda vəsaitlər bu qədər çoxaldıldı və Azərbaycanda həm kreditlərin verilməsi sahibkarlara, həm özəl sektorun inkişafına bu qədər yardım edildi. Amma rəqəmlərə diqqət etsək, 2007-ci ildə dövlət neft fondundan transfer 9%, 2008-ci ildə 24%, 2009-cu ildə 42%, bu il isə az qala 50%, büdcənin yarısı dövlət neft fondundan transferdir. Bəs bu qədər transferlərin miqdarında özəl sektora, qeyri-neft sektoruna yönəldilən vəsaitlərdən artıq keçən 5 il ərzində gəlirlər gəlmirmi ki, bu sahə üzrə artım olmur? Büdcəyə diqqət etsək, əgər 2009-cu ilin büdcəsinə nisbətən 2010-cu ilin büdcəsinin payı da azalıb. Bəzən çox pafosla hökumət üzvləri qeyd edirlər ki, Azərbaycandan iqtisadi böhran yan keçdi, biz iqtisadi böhranın nəticələrini görmədik. İqtisadi böhranın nəticələri ciddi şəkildə görünür. Həm fiziki və hüquqi şəxslərdən gələn vergilərin azalması, həm də mahiyyət etibarilə büdcənin formalaşmasında dövlət neft fondundan transferlərin miqdarının artması mahiyyət etibarilə göstərir ki, ölkə tək sektorlu inkişaf mərhələsində sürətlə irəliləyir. Fərqli sahələrdə ciddi irəliləmələr yoxdur. Təbii ki, infrastrukturların yaradılmasına, infrastrukturların formalaşmasına ciddi vəsait ayrıldığı bəyan edir. Amma çox təəssüf edirəm ki, bu infrastrukturlara ayrılan vəsaitlərin özü də məqsədyönlü şəkildə bəzən ayrılmır. Məsələn, burada dəfələrlə etiraz eləmişdim mən, hələ turizmin inkişaf etmədiyi, hələ Azərbaycanda turizmlə bağlı beynəlxalq aləmdə ciddi nəticələr və yaxud da ciddi təqdimat olmadığı bir dövrdə Azərbaycanın turizm rayonları hesab olunan rayonlarına elə sahəyə vəsait qoyulur ki, mahiyyət etibarilə o yeni iş yerlərinin açılmasına qoyulsaydı, bugün dövlət büdcəsinin formalaşdırarkən dövlət neft fondundan transferin miqdarı bu qədər artmazdı. Əksinə, iş yerlərinin açılması və mahiyyət etibarilə buradan daxil olan gəlirlər kifayət qədər artardı. Regional layihələrin genişləndirilməsi və regionlarda inkişafla bağlı da hökumətin buradakı çıxışında hökumət nümayəndələrinin ciddi rəqəmlər səsləndirilirdi. Sual olunur, əgər regionlar doğrudan da bu qədər geniş inkişaf edirsə, deyilən rəqəmlər özünü reallıqda ehtiva edirsə, əks etdirirsə, niyə dotasiyaların miqdarını hər dəfə artırırsınız? Bugün Azərbaycanın rayonlarının heç biri müsbət saldo ilə işləmir. Hətta ən effektli rayonlardan biri Abşerondur. Bir qismən Abşeron orada müsbətə yaxın bir nəticə qoyur. Qalan rayonların hamısında ildən ilə dotasiya mərkəzdən ayrılan vəsait ildən ilə artır. Niyə? Rayonlarda əgər bu qədər inkişaf gedirsə, yeni iş yerləri açılırsa, rayonlarda infrastrukturlar formalaşdırılırsa, əhalinin işlə təmin olunması prosesi sürətlənirsə, mahiyyət etibarilə büdcəyə daxil olmalar da və rayonun da mərkəzdən asılılığı gündən-günə azalmalıydı. Niyə bunlar gündən-günə artır? Və bu da mahiyyət etibarilə əslində özünü göstərir, bu sualı verməyə ehtiyac yoxdur. Əgər dövlət neft fondundan transferin miqdarı artırsa, 50% artıq yaxınlaşırsa, büdcənin yükünün 50%-ni çəkirsə, bu artıq göstəricidir ki, o deyilən inkişafın, regionların deyilən inkişafının heç biri mahiyyət etibarilə doğru statistika deyil. Burada müxtəlif sahələr üzrə gəlirlərin artmasından tutmuş vəsaitin ayrılmasına qədər yeni rəqəmlər səslənir. Hüquq mühafizə orqanlarından və dövlət sektorunun müəyyən sahələri istisna olmaqla 2010-cu ilin vergisində artım müşahidə olunmur.
Azərbaycanda hüquq mühafizə orqanlarının saxlanılmasına demək büdcədən əlavə vəsait ayrılır. Qalanlar isə ya olduğu kimi saxlanılıb, ya azalıb. Niyə? Niyə hüquq mühafizə orqanlarının vəsaiti genişlənir? Tutaq ki, başqaları 0,5% və yaxud da olduğu kimi 2009-cu il nəzərə saxlanılır. Bu da mahiyyət etibarilə idarə etmənin özünü göstərir ki, idarə etmə hansı formada həyata keçirilir. Mən hesab edirəm ki, elmə də, təhsilə də, səhiyyəyə də, başqa sahələrə də ayrılan vəsaitlər bugün sadəcə orada çalışan insanların, müəyyən bir qrup insanın həyat şəraitini qismən təmin etməkdən ötürdü. Orta aylıq əmək haqqı haqqında burada rəqəm yazırlar 254-dən tutmuş 268-ə qədər. Amma bunun hesablanmasının özü də təbii ki, statistik rəqəm olaraq doğru hesablanma deyil. Bugün kateqoriyalar var, ayrı-ayrı kateqoriyalı insanlar var ki, onların əmək haqqı 154 manatdan yuxarı qalxmır. Orta məktəb müəllimlərinin, səhiyyə işçilərinin əmək haqqları həmin həddən yuxarı qalxmır. Hansı formada hesablanır, necə hesablanır? Bugün Azərbaycanda inkişafla bağlı kənd təsərrüfatı məhsullarının artması ilə bağlı ciddi rəqəmlər göstərirlər. Bu qədər tutaq ki, ət məhsulları istehsal olundu. Necə istehsal olundu? Kim hesapladı? Hansı formada hesapladı? Bu hesablanmanın qaydasını təbii mən də bilirəm. Əhalinin ümumi sayı götürülür, 8 milyon 900 min tutaq ki, əhalinin ümumi sayı götürülür. İstehlak zəmbilində ona düşən pay hesablanır, bazarın nisbəti hesablanır və mahiyyət etibarilə ortaya çıxarılır ki, bu qədər ət istehsal olunub. Amma heç fikirləşirsinizmi ki, o minimum istehlak zəmbilinə düşən o ət payından istifadə edə bilirmi, alıb yeyə bilirmi? Hansı formada təmin olunur o ət məhsulları ilə və digər məhsullarla? Bütün bunların hamısı təbii ki, sadəcə quru rəqəmlərdir. İnsan həyatını gerçəklikdə əks etdirən, vətəndaşların sosial həyatını, yaşam tərzini əks etdirən rəqəmlər deyil. O cümlədən başqa sahələrdə də, yeyinti sənayesində tutaq ki, inkişafla bağlı, kreditlərin verilməsi ilə bağlı sahibkarlara, bir dəfə də mən burada qeyd etmişdim, İqtisadi İnkişaf Nazirliyi tutaq ki, kreditlər ayrılır. Çox yaxşı, kreditlər ayrılsın əhalinin demək müəyyən təbəqəsinin özəl sektorunu inkişaf etdirmək üçün. Amma bunların heç biri səmərəli kreditlər deyil. Ya olduqca miqdarı azdır, onlar ümumiyyətlə bu kreditlə heç nə edə bilmirlər. Yalnız o cüzi xərclər ödəyirlər. Nə yeni iş yerlərinin açılması, nə müəssisələrin genişləndirilməsi, nə onun rentabilliyi və s. heç biri təmin olunmur. Sadəcə ayaqda qalmaq üçün 5-3 manat əlavə vəsait ya xərcləyir, ya xərclənmir. Bu sahədə kifayət qədər ciddi problemlər yaradırlar və hesab edirəm ki, o kreditləri mahiyyət etibarilə regionlar üzrə elə bölmək mümkün idi ki, orada sözün həqiqi mənasında Azərbaycanın daxili bazarını təmin edə biləcək kifayət qədər ciddi strukturlar yaranardı, biznes strukturları yaranardı, sahibkarlıq strukturları yaranardı. Çox təəssüflər olsun ki, bütün bunlar da heç biri nəzərə alınmayıb 2010-cu ilin dövlət büdcəsində yenə köhnə siyasətlə 2009-cu ilin o iqtisadi siyasəti yenə önə çəkilib. Sadəcə bir qrupu demək biznes strukturunda, orta sahibkarlıqda saxlamaq üçün cüzi kreditlər ayrılır. Bununla da Azərbaycan iqtisadiyyatına ciddi töhfə vermək mümkün deyil. Daxili bazarı qorumaq üçün, daxili bazarın tələbatını təmin etmək üçün xüsusi dövlət proqramı hazırlanmalıydı. Bu xüsusi dövlət proqramı da çox təəssüflər olsun ki, yoxdur və böhran dövründə də olmadı. İndi böhranın sanki adiləşdiyi bir dövrdə də bu proqram hazırlanmır. Mən keçən hökumətin hesabatında da büdcə qəbul olunanda da demişdim. Əgər doğrudan da bugün həm iqtisadi böhranın Azərbaycandan yan ötüşməsi üçün, həm problemlərdən çıxış yolu üçün hökumət öz daxilində islahatlar aparmağı bacarmalıydı. Almaniyanın, hörmətli hökumət üzvləri götürsünlər, Almaniyanın idarə etmə mexanizminə, o boyda dövlətin hansı nazirlərin, komitələrinin olduğuna da baxsınlar, Azərbaycanda da baxsınlar. Bu qədər pərakəndəlik, bu qədər dağınıqlıq, bu qədər boş-boşuna strukturları saxlamaq heç kimə lazım deyil və əlavə xərclərdir. Onların hamısı mərkəzləşdirilmiş qaydada Nazirlər Kabineti tərkibində idarə formasında saxlamaq mümkündür ki, bu da həm büdcəyə qənaət edir, həm də işin əhəmiyyətini
artırır. Mən hesab edirəm ki, bu büdcə demək, Azərbaycanın gələcəyini, Azərbaycanın inkişaf tempini göstərən büdcə yox, sadəcə olaraq prosesləri və iqtisadi siyasəti sadəcə bu və ya digər şəkildə qorumağa hesablanmış büdcədir. Çox sağ olun.